İlyas. Yazıcı Lev Tolstoy. Tərcüməçi Azad Yaşar. Mətni səsləndirir İlahə Məhərrəmova. Ufa guberniyasında İlyas adlı bir başqırd yaşayırdı. Onu evləndiriləndən 1 il sonra atası vəfat etdi. O vaxt mal heyvandan İlyasın 7 madyanı, 2 inəyi və 20 qoyunu var idi. Bir mülk sahibi kimi İlyas sərvət toplamağa girişdi. Səbəhdən axşama qədər arvadı ilə min bir zəhmətə qatlaşdı və hər kəsən erkən oyanıb, hamıdan sonra yatağa girdi üçün ildən ilə zənginləşdi. Düz 35 il əziyyət çəkən İlyas ən nəhayət böyük var dövlət qazandı. Atlarının sayı 200-ə, iri buynuzlu heyvanlarının sayı 150-yə, qoyunlarının sayı isə 1200-ə çatdı. Nökər naibləri onun ilxı və sürüllərini otarır. Qara vaşları isə madyanlarını və inəklərini sağır, südündən kumuz, pendir və yağ hazırlayırdılar. İlyasın malı, sərvəti başından aşırdı. Bütün məhal cəmaatı ona həsəd aparırdı. Haqqında deyirdilər: "İlyas bəxtəvər adamdır. Bu cür varlı-hallı birisinə heç ölüm də yaxın düşməz." Nəhuzlü insanlar da İlyasın səs orağını alıb onunla dostluq qurmaq acını atırdılar. Çox-çox uzaqlardan qapısına qonaqlar gəlirdi. İlyas isə onların hamısını xoş qarşılayır, yedirib içirirdi. Qapısına gələn hər kəsin qabağına kumus, çay, şirba və qoyun əti qoyulurdu. Həyatə qonaqlar gələn kimi əlüstü 1-2 qoyun, qonaq qaralapçax olanda isə at kəsilirdi. İlyasın cəmi 2 oğlu və 1 qızı vardı. Oğlanlarını evləndirmiş, qızını isə gəlin köçürmüşdü artıq. İlyas kasıb olanda oğlanlar onunla birlikə çalışar, inxılara və sürüllərə baxırdılar. Elə ki, ailə varlandı, oğlanlar daha çox əylənməyə meyl saldılar. Bir oğlu isə içkiyə qoruşandı. Böyük oğlu bir dalaşma zamanı öldürüldü. Kiçik oğlu Arqad isə çox yekexana idi deyə həmin övladı İlyasın sözündən çıxmağa başladı. Buna görə də o həmin oğlunu evdən ayırdı. Ayırdığı oğluna İlyas ev və mal qara verdiyi üçün öz sərvəti azaldı. Bundan bir az sonra isə İlyasın sürülərində xəstəlik yayıldı və xeyli heyvan tələf oldu. Sonrakı il qıtlıq yaşandı. Ot ələf qəhətə çıxdı. Qara qış xeyli heyvanını məhv elədi. Sonra qırğızlar gəlib ən yaxşı ilxısını zorla onun əlindən aldılar və beləcə İlyasın mal dövləti zavala uğradı. Get-getə İlyasın maddi durumu pisləşdi, gücü isə azaldı. 70 yaşa çatanda İlyas elə vəziyyətə düşdü ki, xalçalarını, yähərlərini, kürklərini, içkilərini, daha sonra isə mal heyvanını satmağa məcbur oldu və tamamilə yoxsullaşdı. Heç özü də xəbər tutmadı ki, o qədər sərvət haraya yox oldu. Və lãosuz qalıb, ahıl yaşında arvadı ilə birlikdə el il qapılarında muzdurluq eləməyə başladı. Artıq İlyasın bütün var dövləti əynindəki palpaltarı, kürkü, xəz papağı, içigisi və başmaqları idi. Bir də ağbiçək arvadı Şamşemagi. Evdən ayırdığı oğlu qürbət ellərə üz tutmuşdu, qızı isə dünyadan köçmüşdü. O da ki, bu dünyada ahıl ərərvada əl tutacaq bir kimsə qalmamışdı. Qonşu Muhamməd Şahın bu insanlara ürəyi yandı. Özü nə hədsiz varlıq idi, nə də çox kasıb. Sadəcə düzənlə bir yaşamı vardı və xeyirxah biri idi. Bir vaxtlar İlyasın süfrəsində yediyi duz çörəyi o hələ unutmamışdı. Rəhmi gəldiyi üçün qocaya dedi: "İlyas, arvadını da götürüb bizim evə yerləş." Yayda imkanın yetdikcə bağ-bağçada işləyər, qışda mal heyvanı yemliyərsən. Şamşeməqi isə qoymadılanları sağıb qumus hazırlasın. Yeməyiniz, qiyiminiz mənim boynuma. Bundan başqa ürəyiniz nə istəsə, deyərsiniz. Onu da verərəm. Qonşusuna təşəkkür edən İlyas arvadə ilə birlikdə Məhəmməd Şahın himayəsinə sığındı. İlk vaxtla çətinlik çəkselər də, sonradan bu şəraitə öyrəşdilər. Ərvad qonşunun evində yaşamağa və imkanlar yetdikcə işləməyə çalışdılar. Ev sahibinə bu cür adamlarla işləmək əl verirdi. Çünki qocalar özləri təsərrüfat sahibi olduqlarından hər işin çəkməni bilirdilər. Tənbəl deyildilər. Bacardıqları qədər işə can yandırırdılar. Mühməd şaha ağır gələn yalnız o idi ki, vaxtilə böyük imkan sahibi olan bu insanlar indi necə ağır duruma düşüblər. Bir gün uzaq diyarlardan Muhammedşahın qapısına elçilər gəldi. Məclisə mollu da çağırıldı. Muhammedşah göstəriş verdi ki, bir qoç kəsilsin. Heyvanı soyan İlyas bişirdiyi təamı qonaqlara yolladı. Qoç ətindən yiyən qonaqlar bunun üstündən çay içdilər. Sonra isə qumusaq içdilər. Ev sahibi qonaqlarla halça üstə düzülən qut kündən döşəkçilərdə oturub, fialələrdən kumus içib söhbətləşdikləri vaxt iş gücünü bitirən İlyas açıq qapının önündən keçdi. Ona görə Muhammedşah qonağından soruşdu. O qapının önündən keçən qocanı gördünmü? Qonaq dilləndi. Hə, gördüm. Onda marağımı çəkəcək nə isə vardı ki. Məsələ burasındadır ki Bəxsi baxdı, bu məhalanın ən zəngin adamlarından sayılan İlyasdı. Adsanını yəqin eşitmiş olardın. Qonaq dedi: "Əlbəttə ki, eşitmişəm. Üzünü görməsəm də şan şöhreti xeyir uzaqlara yarmışdı. İndi onun əlində ucunda heç nəyə qalmayıb və mənim qapımda işləməyə məhdəşdi. Arvadı da bizdə qalır, maddi yanları sağır." Qonaq necə heyrətləndisə, ağzını nırçıldadıb başını yellədi və dedi: Hə. Görünür, xoşbəhlik gəldi-gedən nemətdir. Fələyin fırlanan təkəri birini təpəyə qaldıranda digərini çamura atır. Yaxşı, bəs o qoca necədir bu xifətə? Onu hardan biləsən? Sakit, farağat bir həyat sürür özü üçün. Yaxşı da işləyir. Qonaq soruşdu. Onunla söhbətləşə bilərəmmi? Həyatı barədə nələr öyrənmək istəyirəm. Ev sahibi, niyə də olmasın deyib, alaçığın divarını döyəcəldi. Babay, gəl bizimlə birgə kumus iç. Arvadını da gətir. İlyas arvadı ilə birlikdə alaçıqla girdi. Qonaqlar və ev sahibi ilə salamlaşdı. Dua oxuyandan sonra keçdə diz üstü oturdu. Arvada isə pərdənin arxasına keçib, ev sahibəsinin yanında əyləşdi. İlyasa Bir piyala kumus gətirdilər. O bir daha qonaqlara və ev sahibinə baxərək, kumusdan bir qurtum alıb piyaləsini yerə qoydu. Qonaq ondan xəbər aldı. "Hə baba, bizim bugünkü növrğumuza baxanda yəqin sən öz keçmiş günlərini xatırlayıb dərdə qəmə batırsan. Vaxtilə gör necə bolgen yaşayırdın, indi isə sıxıntılar mängənəsində qıvrılırsan." İlyas gülümseyərək dedi. Əgər əsl xoşbəxtliyin və bədbəxtliyin nədə olduğunu sənə desəm, yəqin mənə inanmazsan. Sən bu sualı mənim xanımıma ver. Çünki qadınların ürəyində nə varsa, dilində də odur. Bu məsələ barədə bütün həqiqəti qoy o sənə açıb söyləsın. Qonaq pərdənin o biri yüzünə səsləndi. Hə, nənəcan, əvvəlki xoşbəxtliyin və indiki qara günlərin barədə sən nə fikirləşirsən? Pərdənin arxasından şam şəmagininin səsi gəldi. Mənim gəldiyim qənaət belədir. Ərimlə baş başa düz 50 il ömür sürmüşük. Daim xoşbəxtlik axtarsaq da onu tapmamışıq. Ancaq 2 ildir bütün sərvətimiz əldən çıxıb və muzdurluqla çörəyimizi qazanırıq. Əsl xoşbəxtliyi biz bunda tapdığımız üçün artıq xoşbəxtlik axtarışından ələtə yüzmüşük. Qonaq da, ev sahibi də bu cavabdan heyrətə gəldilər. Məhəmmədşah yerindən dəkərlik pərdənini çəkdi ki, qarının üzünü görsün. Əllərini çataqlayan qarı gülümsəyərək ərinə baxırdı. Əri isə bu ara ona gülümsünürdü. Qarı bayaqki fikrini təkrarladı. Bu doğru sözümdür. Zərafət sadə eləmirəm. Varlı olduğumuz o əllər boyunca biz saadət axtarsaq da onu heçcür tapa bilmədik. Daha heç nəyimiz qalmadığından muzdurluğa başladık və əsl xoşbəxtliyi onda daddıq. Daha bu dünyadan başqa bir umacağımız yoxdur. Axı indiki xoşbəxtliyimizin məğzindədir, deyil nədədir. Zəngin olanda bircə saatda boş vaxtımız olmurdu ki, dərtdəşək, axirətimiz barədə düşünək, Allah'a iman gətirək. Qayğılarımız daim başımızdan aşırdı, çünki qonağımız gəlirdi. Düşünürdük ki, ona nə yedirək, nə içirək, nə pay qoyaq ki, bizi yamanlamasın. Qonaq qara olmayanda isə nökər qara başı güdürdük ki, az işləyib çox yeməsinlər. Beləcə daim dünya malı üstündə əsirdik. Bu isə günahdır. Ya dayçanı, ya buzovu canavar dağıtmasın deyə, ya da oğru sülünü aparmasın deyə təlaşlanırdıq. Gecələr gözümüzə yuxu getmirdi ki, birdən qoyunlar quzulara basıb tapdalayırlar. Gecə vaxtı çıxıb tövləyə baş çəkirdik. Təzəcə rahatlaşan kimi qış üçün yem tədarükünün qayğısı alırdı canımızı. Üstəlik bütün bu məsələlərdə ərimlə aramda vaxtaşırı münaqişə qopurdu. O deyirdi ki, belə eləyək. Mən isə deyirdim, yox, belə edək və başlayırdıq dələşməyə, günaha batmağa. Omin vallapis qayğılarla, günahlarla baş başa bir ömür sürmüş və xoşbəxş həyatın nədə olduğundan bir xəbər qalmışdı. Bəs indi? İndi isə ərimlə mən sevgi və anlaşma şəraitində dil tapırıq. Üstündə dilləşəcək heç nəyimiz qalmayıb. Yeganə qayğımız isə ağaya xidmətdir. Gücümüz yetdikcə həm də həvəslə çalışırıq ki, ağa ziyanə uğramasın, qazancı bol olsun. Nahar və şam yeməyi baxımından hər hansı qayğımız yoxdur. İçmək üçün mus da tapırıq hələ. Şaxtada isinmək üçün təzəyimiz və isti kürkümüz var. Həm dərtləşməyə, həm də axirətimiz barədə düşünməyə və Allah'a tövbə etməyə vaxt tapırıq. 50 il sərasər axtardığımız xoşbəxtliyi biz yalnız indi tapa bilmişik. Qonaqlar bu cavaba güldülər. İlyas söhbətə qoşuldu. Gün mənim məlim qardaşlarım, bütün bu deyənlər zarafat deyil. İnsanın bir ömür sonuca gəldiyi qənayətdir. Əvvəllər var dövlətimizi itirdikcə arvadımla mən axmaq kimi buna ağlayıb sızlıyırdıq. İndi isə Allah bizim gözlərimizi əsl həqiqəti açib, onu bizə göstərib. Biz də bu sirri öz könül xoşluğumuz üçün deyil, xeyrini görüb yararlanaşınız deyə sizlərlə paylaşırıq. Molla dedi. Bunlar hikmətli sözlərdir. İlyas indi burada həyatın əsl həqiqətini açıb söylədi sizlərə. Bu öyüd müqəddəs kitabımızda da var. Gürüşməyə ara verən qonaqlar fikir aləminə daldılar.